Diego Armando Maradona Buenos Aires ətrafsındakı evində ürək tutmasından öldü. Maradona Argentina da və ondan kənarda çoxları üçün çox şey ifadə edirdi. Slava Malamud idman təhlilçisidir. O Argentina da istifadə olunan El Pibe termininin özünə məxsus təcəssümüdür. Oğlan dəliqanlı. Argentinalılar, daha doğrusu yoxsul argentinalılar özlərini belə görürlər. Bu qarışıq saçlı, alovlu, şeytan davranışları olan, əyləncəni sevən, sadəcə zəhmətsiz mükəmməl olan və buna görə də El Pibe del Oro, yəni Qızıl Oğlan adını verdilər. Çünki o, bu günə kimi doğulmuş ən El Pibe adamı idi. Argentina da belə xatırlanacağını düşünürəm. Bütün zamanların ən böyük futbolçularından biri kimi qəbul edilən Maradona Arjantinanın 1986-cı il Dünya Kubokunu qazanmasına səbəb oldu. İngiltərə qarşısında biri mübahisəli olmaqla vurduğu 2 gol 1/4 finalda tarixi qələbəni təmin etdi. Malamud həmin maçı izlədiyini xatırlayır. Hər iki gol də əla idi. Hakimdən başqa hamı bunun əllə vurulduğunu gördü. Ancaq düşünürəm ki, indi də İngiltərədə insanlar həmin oğlanın necə inanılmaz olduğunu başa düşürlər. Futbol klublarına, məşhur oyunçulara, adi insanlara qədər sosial mediada ona hörmət sözləri yazılır. Gracias por todo Diego. Hər şey üçün təşəkkürlər Diego. Eternas gracias eterno Diego. Əbədi təşəkkürlər, əbədi Diego. Fil dişili Tidietroqba kimin məşhur oyunçu mənim kumirim vəfat etdi. Nur içində yat Diego Armando Maradona ilk futbol köynəyim, futbola olan sevgimin arxasındakı adam. Digər məşhur oyunçu Kylian Mbappe isə Nur içində yat əfsanə. Futbol tarixində əbədi qalacaqsan. Bütün dünyaya verdiyin həz üçün təşəkkür edirəm deyə bildirib. Təxminən 1 ay əvvəl Maradona 60 yaşını qeyd etdi. Bu münasibətlə mərkəzində onun şərəfinə 100 metr uzunluğunda bir lövhə düzəldildi. Çoxları şəxsi həyatını tənqid edir. Diego futboldu, həyatdı, o hər şey idi. Şəxsi həyatı ilə istədiyini edə bilər, amma bizə hər şeyini verdi. O dünyadakı ən böyük şey idi, mövcud olan ən böyük şey. Futboldan kənarda olan həyatı çox vaxt sərt tənqidlərə səbəb olurdu. Dünyadakı diktatorlara və xoşa gəlmə şəxslərinə simpatiyası, narkotiklərə, alkoqola bağlılıqdan sonra başna gələn şeylər, bütün bunlar sonradan onu pis vəziyyətə salan çatışmazlıqlar idi. O, sadəcə olduğu və sevdiyi şeyləri edəndə bütün bunları uzaqlaşdıra bildi və dünyaya həqiqi istedadını göstərə bildi. Sevdiyi işi dayandırmağa məcbur olduqda bütün pis vərdişlər ortaya çıxdı. Ümid edirəm ki, insanların onun haqqında xatırladıqları bu deyil. Vətəni və dünyada pərəstişkarları onun vəfatından kədərlənərkən, Argentina prezidenti Alberto Fernandez ölkədə 3 günlük milli matəm elan etdi.